Ermənistan baş naziri Nikol Paşinyanın Gürcüstanda Gürcü həmkarı ilə görüşdə verdiyi bəyanatlar bir sıra məqamlarla diqqət çəkdi. Ötən müddətdə qeyri-sabitliyi ilə yadda qalan Paşinyan ilk dəfə Tbilisidə Azərbaycan əleyhinə bəyanat səsləndirmədi. Gürcü ekspertlər bu səfərlə bağlı fikirlərini bölüşüblər. İzləyək. İkinci Qarabağ müharibəsinə qədər Ermənistanın dövlət və hökumət başçılarının Gürcüstana səfər proqramında təxribatlarla yadda qalan bir ənənə var idi. İşğalcı ölkənin nümayəndəsi olmasına baxmayaraq, erməni liderlər rəsmi Bakıya qarşı onun öz strateji tərəfdaşı olan Gürcüstanın paytaxtından əsassız ittihamlar səsləndirirdilər. Lakin bu il müstəqillik tarixində bəlkə də ilk dəfə olaraq, Gürcüstana gələn Ermənistan rəhbəri Azərbaycanın ünvanına hər hansı ittiham səsləndirmədi. Bölgədə firavanlığın əsas şərtinin ölkələr arasındakı əməkdaşlıqdan keçdiyi qeyd edildi. Görünür, Azərbaycan əskəri ötən payız yalnız Qarabağı azad etməyib, həm də Ermənistana həqiqi regional əməkdaşlığın önəmini başa salıb. Hər halda sağlam məntiq belə deyir. Paşinyan isə geri ciddiliyi və müstəqil siyasi kursunun olmaması ilə diqqət çəkir. Belə başa düşülə bilər ki, münaqişə ilə əlaqədar bəzi təşəbbüslər səsləndirilir. Qaribaşvili qeyd etdi ki, Gürcüstan üçün sabitlik önəmlidir və bu Ermənistan üçün də çox vacibdir. Daha bir maraqlı məqam isə budur ki, Paşinyan qeyd etdi ki, biz bir-birimizə münaqişələrin həllində yardım edirik. Ola bilsin, burada söhbət iki tərəfli danışıqlardan gedir. Gürcü ekspertlər Nikol Paşinyanın Tbilisiyə səfərinin Gürcüstan-Azərbaycan münasibətlərinə heç bir mənfi təsir etməyəcəyi qənaətindədirlər. İkinci Qarabağ müharibəsindən sonra regionda geosiyasi vəziyyət qəfil dəyişib. Məğlubiyyətə uğrayan Ermənistan böyük bir böhrana daxil olub. İndi bu böhrandan çıxış yolları axtarır. Bu səfərin Ermənistandakı vəziyyətə necə təsir edəcəyini bilmirəm. Ermənistan liderləri hər zaman Gürcüstana səfər ediblər. Gürcü liderlər də Ermənistana səfər edirlər. Lakin bu strateji tərəfdaşlar olan Gürcüstan və Azərbaycan arasındakı yaxşı əlaqələrə heç bir şəkildə təsir etməyib. Ermənilər müharibə zamanı gürcülərin onları dəstəkləyəcəyini düşünürdülər, lakin bu baş vermədi. Gürcü xalqı Abxaziya müharibəsi zamanı ermənilərin separatçılara dəstək verdiyini unutmayıb. Səfər zamanı gürcü tərəfindən Abxaziya dəmir yolunun açılması ilə bağlı istəklər də ola bilər, lakin bu istəyin yerinə yetiriləcəyi real görünmür. Qeyd edək ki, bu Paşinyanın Ermənistanda parlament seçkilərindən sonra Gürcüstana ilk səfəridir. Səfər çərçivəsində tərəflər əsasən iqtisadi, ticari, nəqliyyat, kommunikasiya əlaqələri ilə bağlı məsələləri müzakirə ediblər. Səid Babazadə, Rəhim Talıbov, İctimai Televiziyanın Gürcüstan bürosu.